Laçın sərhəd keçid məntəqəsində daha bir separatçının saxlanıldığı qeyd edilir. Ölkəaz məlumat verir ki, Qarabağdakı qondarma rejimin dövlət təhlükəsizlik xidmətinin direktoru Ararat Melkumyan tutulub. Bu haqqda erməni mənbələri xəbər yayıb, qeyd elib ki, o Azərbaycan təhlükəsizlik qüvvələri tərəfindən yaxalanıb. Rusiya Müdafiə Nazirliyinin Xankəndi şəhərində naməlum şəxs Rusiya-Azərbaycan birgə patroluna snayper silahından atəş açıb xəbəri müəmmalı suallar yaratdı. Snayper atəşi açan kimdir? Xan kəndində erməni terrorçular gizlənirmi? Bu atəşin məqədi nə ola bilər? Bu sualların cavab axtarışı müxtəlif versiyaları ön plana çıxarır. Birincisi, erməni silahlı dəstələrin tərkislə silah edilməsi prosesi davam etsə də, tam başa çatmayıb və mümkündür ki, bunu silahı hələ də təhfil verməyənlər edə bilər. İkincisi, Silahı təhfil verməyən erməni terrorçular bu atəşlə şəhər döyüşünə başlayа biləcəklərini göstərirlər. Bu mesajın arxasında separatçılar dayana bilər. Səbəb isə Arayq Arutyunyan, Arkadi Kukasyan və Bakı sakən Qarabaddan çıxa bilmir. Xəbərlərə görə onların çıxması üçün Bakiyə müxtəlif müraciətlər edilsə də, rədd cavabı Verilip istisna deyil ki, separatçılar snayper atışı ilə Qarabağı tərk edə bilməsələr, terror fəaliyyətinə başlayə biləcəklərini, şəhər döyüşlərindən çəkinməyəciklərini göstərməyə çalışır. Bununla nəticə əldə etmək istəyirlər, üçüncüsü. Snayper atışını sülh məramlıların özü də təşkil edə bilər. Bununla özlərinin də hədəftə olduğunu göstərir və bölgədə mövcudluqlarının əhəmiyyətini nümayiş etdirirlər. Hazırda snayper atəşi ilə bağlayaraşdırma aparılır. Ancaq bu hadisə Xankəndidə erməni terrorçuların gizləndiyini və təhlükə yaratdığını da sübut etdi. Onların zərərsizləşdirilməsi və tərk silah edilməsi üçün ev-ev axtarışlar aparılması zərurəti var.